5 mart bədən tərbiyəsi və idman günü ilə əlaqədar Dəniz kənarı bulvarda idman paradı təşkil edilib. Tədbirdə idman ictimaiyyətinin nümayəndələri ilə yanaşı, veteranlar, federasiya rəsmiləri, habelə idman səfirləri iştirak ediblər. Minlərlə parad iştirakçısının qatıldığı yürüşdə üç rəngli bayrağımızı olimpiya çempionu Elnur Məmmədli aparıb. Yürüşdən sonra başlayan təntənəli mərasimdə dövlət himnimiz səsləndirilib. Tədbirin açılışında giriş sözü ilə çıxış edən Gənclər və İdman Naziri Fərid Qayıbov bədən tərbiyəsi və idman günü münasibəti ilə hər kəsi təbrik edib. Ardınca ümumilli lider Heydər Əliyevə həsr olunan video çarx nümayiş olunub. Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədiyyət etmək. 2005-ci ildən etibarən də ölkə başçısının sərəncamı ilə Azərbaycanda bu gün qeyd olunur. Bu həftəni biz idman həftəsi elan etdi. Bilirsiniz ki, müxtəlif tədbirlər keçirildi və bu tədbirlərin sonunda da bu günləri, bu idman günü biz burada Bakı Bulvarında qeyd edirik. Qeyd edək ki, Dəniz Kənarı Milli Parkdakı tədbirin davamında breakdans, capoeira və gimnastika üzrə milli komanda nümayəndələrinin nümunəvi çıxışları olub. Parad konsert proqramı ilə davam edib.